Koronavirus pandemiyası ilə bağlı vəziyyətə də nəzər salaq, xəbərlər heç də yaxşı deyil. Koronavirusa gündəlik yoluxma sayı 1000-ə yaxınlaşır. Son sutkada ölkəmizdə koronavirus infeksiyasına 996 yeni yoluxma faktı qeyd alınıb, 202 nəfər müalicə olunaraq sağalıb, son sutkada 5 nəfər koronavirusdan dünyasını dəyişib. Operativ qərargahdan verilən məlumata görə indiyədək ölkəmizdə ümumilikdə 346878 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 333694 nəfər müalicə olunaraq sağalıb, 5039 nəfər vəfat edib, aktiv xəstə sayı 8145 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 10465, ötən müddət ərzində isə ümumilikdə 4 milyon 70 min 700 test aparılıb.